Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Ağdam Mərkəzi Rayon Xəstəxanası publik hüquqi şəxsin direktoru işdən çıxarılıb. Milli Azapa istinadən bildirir ki, baş həkim İlxan Sədrəddin oğlu Ələsgərov vəzifəsindən azad olunub. Tibbi ərazi bölmələrini idarə etmə birliyindən APA-ya bildirilib ki, İlxan Ələsgərovun direktor kimi fəaliyyətinə müqavilə müddətinin bitməsi ilə bağlı xitam verilib. Hələlik bu vəzifəyə təyinat olmuyor.